First visit to Baku. Adetin Miss grubunun yeni Amerikalı hemsedir James Warlick sentyabr 9'unda bölgeye sefer edip hemsedi sentyabr 10'unda Bakı'da ilk briefingini geçirip briefingde o Dağlı Qarabağ münaqişəsində son koyma zamanının yetiştiğini beyan edip bu mesaj ABŞ'ın Qafqaz ve Qarabağ siyasetini değişeceğinə özellikle Qarabağ münaqişəsinin həllində daha fəal mövqe tutacağına işarə ola bilər mi? Konfliktolog, humanitar tədqiqatlar cəmiyyətinin rəhbəri Əvəz Həsənovun fikrincə, regionda stabilliyin tərəfdarı kimi çıxış edən ABŞ öz siyasətini dəyişməyib. Rusiya həmişə istəyirdi ki, tərəflərə təsir eləsin. Tərəflər, təbii ki, Rusiya Qarabağ kartını tərəfləri nəzarətdə saxlamaq üçün inkişaf elətdirir və yaxud onu yumuşaldır, onu tarixin arxivinə salır. Amerikanın belə bir marağı yoxdur. Amerika bu regiona gəlmək istəyir. Bu regiona gəlmək üçün Amerikada, Amerika bu regionda partnyorlar lazımdır və ən normal partnyor həm iqtisadi inkişaf baxımından, həm də ola bilsin ki, hansısa gələcəkdə siyasi institutların inteqrasiyası baxımından ən normal partnyor Azərbaycandır. Və Amerika istəyir ki, burada doğrudan da stabillik olsun. Azərbaycanın nefti, Azərbaycanın enerji resursları qərbə demək olar ki, ixrac olunsun və ona görə Amerikanın siyasəti dəyişməyib. Konfliktologiya sayesinde məruzə və məqalələrlə çıxış edən, özəlliklə jurnalistlərə münaqişələrin necə işıqlandırılması ilə bağlı təlimlər keçən Arzu Abdullayeva başqa fikirdədir. Ümumiyyətlə, ABŞ siyasəti çox çevikdir. Başqa ölkələrin və Avropa Birliyinin, məsəl üçün, siyasətindən nisbətə tez qərarlar qəbul olunur, tez qərarlar vəziyyətə uyğun olaraq qəbul olunur. Ona görə, bəli. Gözləyirəm ki, dəyişmək deyəndə o ümumiyyətlə başqa bir siyasət ola bilər, bəli. Ekspertlə yeni həm sədri əvvəlki həmkarlarına fərqləndirəcək özəlliklərə də toxundular. Onun sözü ki, biz davamlı sülhə nail olmalıyıq. Bu biraz ümid yaradır ki, James Orlick'ın ola bilsin ki, elə bir fərqli konsepsiyası var ki, o konsepsiyanın indiyə kimi digər həmsədirlər reallaşdıra bilməyiblər. Vədlər etməmişdi. Ancaq dedi ki, bu birlik mən inanıram ki, nəticə gətirəcək. Yəni vətəndaş cəmiyyəti ilə Minsk qrupasının əməkdaşlığı bir nəticə gətirəcək. Ona görə əlbəttə çox təəssüf edirik. Yeni həmsədrin özü də Bakıdakı mətbuat konferansında özünü əvvəlki həmkarlarından fərqləndirəcək özəlliklər barədə danışıb. Mənim birinci məqsədim davamlı sülhə nail olmaq üçün həmsədr həmkarlarımla birgə çalışmaq. Son dövr ərzində bu vəzifədə tam ştatla çalışacaq ilk Amerikalı həmsədr. Dövlət katibi Kerry regionda sülhə yol açacaq davamlı həll yoluna nail olmağın vaxtının çatdığına inandığından məni bu vəzifəyə təyin edib. That will work on this full time. ATT Minsk qrupunun Amerikalı həmsədri Robert Bradkin'in səlahiyyəti ötən ilin dekabrında bitib. Bu postu müvəqqəti olaraq Ian Kelly əvəzləyib və avqustda James Orlick yeni həmsədr təyin edilib. James Orlick'a gəlincə ATT Minsk qrupunun Amerikalı həmsədri kimi yeni vəzifəsində Bakıya səfəri sentyabr 10'da başa çatıb. O həmin gün İrəvanı səfər edib. Thank you very much, everybody, and thank you.